Bugün saat 12:00-da Klassik Xalq Cəbhəsi Partiyasının qərargahında sabiq Daxili İşlər Naziri İskəndər Həmidovun təşkilatçılığı ilə müxalifətin zirvə toplantısı baş tutacaq. Toplantıda ölkənin əsas siyasi partiyanın nümayəndələri, sabiq nazirlər və millət vəkillərinin iştirak edəcəyi gözlənilir. Qeyd edək ki, tədbir haqqında daha geniş məlumatı TV8 kanalında izləyə bilərsiniz. Deməli, hələ bizə rəsmi müraciət yoxdur. İskəndər bəyin öz müsahibəsindən eşitdim ki, o Arif bəyə deyib, Arif bəy də gəlməyəcəyini deyibdi. Bugün divanın toplantısı olacaq. Əgər rəsmi müraciət olacaqsa, yəqin onu müzakirə edəcək. Böyük əminliklə deyirəm, biz ora qatılmayacaq. Əlbəttə, müxalifətçi eləmək, mübarizə üsullarını seçmək hər kəsin öz işidir. Mən həmin adamlara uğur diləyirəm. Amma şəxsən mənim də müxalifət haqqında, mübarizə haqqında fərqli düşüncələrim var. Çünki orada müraciət edilən şəxslərin bir çoxu açıq aydın, yəni cəmiyyət üçün artıq kimliyi bəlli olan adamlardır. Onlardan müxalifətçi düzəltmək də mümkündür. Hətta indən belə reabilitasiya şansları qalmamış adamlar da var. Ona görə mən Müsavat Partiyasının orada iştirakını düşünmürəm. Böyük ehtimalla da belə olacaq. Bir daha təkrar edirəm ki, İskəndər bəy özü də dedi ki, Arif bəy deyib ki, orada olmayacaq. Əlbəttə, oradakıların hamısını mən düşünmürəm. Orada kifayət qədər normal, əqidəli insanlar var, mübariz insanlar var. Amma o 36 nəfərin siyasi ilə tanış olmuşam. Heç şükür mən onu bir məqbul saya bilmərəm. Mümkün deyil. Yəni, belə deyək, o iştirak eləyənlər, əgər bu birliyə birlik yarada bilsələr, ölkədə siyasi situasiya dəyişə biləcək mi? Yox, qətiyyən. Realist olmaq lazım, bilirsiniz. Ad qoymaqla deyil, məsələn, Jiqulinin üstə gətirib BMW emblemi yapışdırmaqla o BMW olmur ki. Söhbət güclərdən gedirsə də, gücü olan partiyalar birləşməlidir. Bizim onsuz da gücümüz çox zəifdir. Yəni, iqtidarla mübarizə müstəvisində öndə olan partiyaların da gücü çox zəifdir. Əgər gücümüz çox olsaydı, biz 25 ildir müxalifətdə olmazdıq ki, söhbət indiki halda Müsavat Partiyasından Xalq Cəbhəsindən gedir. Doğrusu, mən inanmıram ki, xüsusi bir dəyişikliklərə səbəb ola bilər. Çünki onu orada təşkilatçılar deyək, indi yəqin ki, bu iştirak edən insanlar artıq 20-25 ildir ki, Azərbaycan siyasətindədirlər. Mən təbii ki, indi heç kimin şəxsi keyfiyyətlərini müzakirə eləmək istəmirəm. Amma bir siyasətçi kimi, yəni bu müddətdə nəyəsə bir irəliləyişə nail olmayıblarsa, indi nəyinsə dəyişəcək, nə ümid çox azdır. Mən şəxsən inanmıram ki, bir nələrisə dəyişə bilərlər onlar. Yəni görüşürlər, birləşmək istəyirlər və s. onların öz işidir. Amma nəyinsə dəyişəcəyinə mən inanmıram. Yəni onların toplantılarından, görüşlərinin. Çünki hər bir müxalifətin məqsədi hakimiyyətə gəlməkdir, hakimiyyəti əldə etməkdir. Amma bunun da bir çox daxili və xarici səbəblər var. Müəyyən orada məsələlər var, amillər var. Təkcə birləşmək, toplantı, o nəyisə həll eləmir. Nəyə görə mən bu fikri deyirəm? Çünki indiyə qədər belə birliklər çox olubdu. Sitsu olub, sonra Milli Şura, durdu mən daha çox xarici siyasət məsələlərinə maraqlandığım üçün, amma indi Azərbaycanda yaşayırıq, təbii ki, ölkəmizdə baş verən siyasi proseslər o bizim hər bir vətəndaş olaraq, yəni maraqlandırmalıdır, bilməliyik nə proseslər gedir. Yəni indiyə qədər belə birliklər çox olub, amma o birliklər nəyisə dəyişməyib, nəyisə həll eləməyibdi. Ona görə də düşünürəm ki, burada yəni hakimiyyət möhkəmələrdə sabit bir vəziyyətdir. Bəli, stabillik var. Həm də bilirsiniz, o biz görürük ki, açığını deyək, real və səmimi deyək ki, postsovet məkanında daha çox birinci xalqın inamı olmalıdır müxalifətə. İstənilən ümumiyyətlə tarix boyu xalq hakimiyyətin mənbəyidir və hakimiyyəti dəyişən ən böyük qüvvə xalqdır. Amma xalq indiki müxalifətə inanmır. Yəni, biz onların mitinglərində də görürük ki, xalq o tədbirlərdə gedib iştirak eləmirlər. Yəni, ancaq öz üzvləri də orada iştirak eləyənlər, eyni adamlardır. Yeni qüvvə cəlb olunmayıb, yeni qüvvələr qoşulmayıb orada, bir hərəkətlənmə yoxdur. Və bu amil bunu təsir edir. Digər tərəfdən, yəni daxili əsas təsir eləyən amil xalqdır. Xalq da burada iştirak eləmir. Bildiyiniz ki, mayın 25-i müxalifətin zirvə toplantısı keçirəcək. Siz bir politolog olaraq bu zirvə toplantısına nə gözləyirsiniz?
Ümumiyyətlə, indidən demək ki, o zirvə toplantısı təbii ki, bu yanlışlıq olardı və düşünmürəm ki, kağıdını müxalifət qoyub, yəni müxalifət qoyub orada iştirak edənlər, müxalifətdə olanların əksəriyyəti orada iştirak edir. İnanıram ki, orada iştirak edənlər çox az olacaqdır. Ümumiyyətlə, bu tədbirin özünün keçirilməsi düzgündür. Və mənim belə bir düşüncəm var ki, müəyyən müddət siyasətdə olub, sonra siyasətdən uzaqlaşıb və yenidən köhnə bir tərzdə gəlib, həmən siyasətdə iştirak eləməyin nəticəsi olmayacaq. Düşünürəm ki, zamanda və yerində verilmiş təklifdir. Çünki belə bir sosial sifariş var cəmiyyətdən birliklə bağlı və artıq bu sifarişi ignor eləmək olmaz. Yəni, kimsə qolunu çirməli, bu işlərə girişməli idi və İskəndər bəyə də təşəkkür edirəm ki, bu yaşında, bu sağlamlığının bu vəziyyətində bu işi öz üzərinə götürdü. Mən düşünürəm ki, indiki məqamda vətən millət uğrunda, Azərbaycan uğrunda nəsə etmək istəyən partiya rəhbərləri və yaxud da təşkilat sədrləri, ora dəvətli olunan, istənilən adam canla başla orada iştirak eləməlidir və birliyin alınması üçün əlindən gələni etməlidir. Əks təqdirdə yenə mənəm mənəmli olacaqsa, yenə mən digərindən böyüyəm, digər məndən kiçikdir kimi bayağı söhbətlər gedəcəksə, 1-25 ildə Əliyevlər hakimiyyətdə qalacaq və biz 1-25 ildə insanlarımızın belə deyək də, bu ağır vəziyyətdə yaşamasına səbəbkar olmuş olacaq. Odur ki, hər kəsi məsuliyyətə çağırıram və özüm şəxsən bu tədbirdə iştirak eləyəcəm və bir daha qeyd edirəm, İskəndər bəyin bu təşəbbüsünə çıxış etdiyi üçün təşəkkürümü bildirirəm.